Mərdəkanda 1,5 sotda kupçalı, 3 otaqlı həyət evi 105 min manata satılır. Və əziz dostlar, sizə onu deməliyəm ki, Türkiyədə Ayvalıqda evlər olur ha, belə balaca-balaca qəşəng evlər olur. Elə bil ki, bax, özümü orada kimi hiss eləyirəm Mərdəkanda olanda. Sevirəm də mən bu Mərdəkanı. Bax, bu həyət 1,5 sotdadır. Ev 115 kvadratdır, səhv eləmirəmsə, 115 kvadratdır, amma sənəddə 35 kvadrat qeyd olunub. 1,5 sot həyət, bir maşın girən qapısı buradan belə. Bir maşın yerləşər elə bura. Burada da ki, bax, bura Xəzər rayonu, Xəzər rayonu polis idarəsi, bax, düz onun yanıdır. Buradan belə keçən Yesenin küçəsidir. Bu isə 9-cu bağ gedir. Sənəddə bunlar 9-cu bağ gedir. Həyətində burada bir sanitar qovşağı var. Evin içərisində də sanitar qovşağı var. Başlayaq elə evin içərisindən. Buyurun. Burada belə bir mətbəx hissəsi və sanitar qovşağı var. Belə evin ümumilikdə 2 sanitar qovşağı var. Burada isə belə davam eləyək. 3 otaqdır. Solda bir yataq otağı. Burada solda bir yataq otağı var. Tam ətraflı göstərək içərisində. Evin içərisində çox maraqlıdır. Heç kondisioner falan heç nə yoxdur. Çox sərin bir havası var. Yəqin ki, bu divarların o qalınlığındandır, yəni tikiliyindəndir, bilmirəm. Çox sərin bir havası var. Burada belə bir qonaq otağı hissəmiz var. Bax, onu qeyd edeyim ki, yaxınlıqdan 112 nömrəli marşrut xətti keçir. 3 saylı gimnaziya məktəbi 26 saylı xəstəxanaya yaxındır və Pirəsən ziyarətgahına da yaxındır. Dənizə də buradan addım məsafəsi çox yaxındır, əziz dostlar. Və içəridə gördüyünüz əşyaların böyük əksəriyyəti satış qiymətinə daxildir. Burada isə belə bir otaq açılır. Ev ipotekaya da yararlıdır. Əgər sizə maraqlı olsa, ipotekanı da əldə edə bilərsiniz. Bu hissədə də yenə belə bir otaq və içəridə buradan da qapısı var. Bir balaca yer var. Yəni həyətin digər tərəfinə çıxmağa. Qiymət 105 min manat və əziz dostlar, kanalımıza abunə olmağı unutmayın. Bu ev haqqında, ümumiyyətlə gördüyümüz işlər haqqında rəylərdə öz fikirlərinizi deməyi unutmayın. Və Mərdəkanda bu gözəl, bu səliqəli, bu nə bilim adamın ürəyini açan belə qəşəng bir evi əldə eləmək istəsəniz, həm nəqd, həm ipoteka variantları var. 1,5 sotda 105 min manatla danışıq eləyə bilərsiniz. Ətraflı məlumatdır, daha ətraflı əlaqə nömrələrimiz olacaq. Buyurub zəng eləyə bilərsiniz 050 070 654 91 57.